İranə öz həyat yoldaşı tərəfindən liftdə qətlə yetirilir. Elə o vaxtdan bütün ailə İranənin qatilini, çox təəssüf ki, həyat yoldaşı olan qatilini axtarır. Bacısı ta Moskvadan, sən axtarırma gəlib əziz tamaşaçılar, dəvət edək studiyaya. Ən yaxın qohumun səninlə parkda gəzsin, dondurma yesin, sevgidən danışsın, gələcək üçün xəyallar qursun, evə dönsün, mən biraz evə gedim, İranə də marketə getsin, marketdən alış-veriş eləsin, yuxarı çıxsın, liftin önündə həyat yoldaşı qətlə yetirsin. Al qanların içərisində ailə üzvləri görsün. Mən Rızayevə Natalya Bahadır qızı, bacımın qatili Məmmədov Ramili axtarıram. O ildən bu ilə 16 il idi, onlar bir yerdə yaşayırdılar. Mən bu işdə onun qardaşı Zamik, onu günahkar tuturam. Onu gecəsi zəng vurdu, haradasan parkdayım, kim nəsən Ramili. Sonra qız heç 2 dəqiqə danışmadı, zariyatqam qutarır, çıxdı yuxarı. Deməli, bacım yuxarı çıxanda, bağışlayım, bilmirəm, konuqqayın sıxıb ki, yəni gəlirəm qapını açında. Qız görüb ki, anası sıxıb, qız biraz gözləyib, görüb ki, qapını açıb. Qız durub qapını açıb, qız biraz gözləyib ki, anası indi qapını açıb, içəri, ana girmədi içəri, üçün vaxt keçir. Qız çölə çıxıb, görüb ki, ana qan içindədir. Sən metək qadın idi, amma öz işləməyib. Otururdu evdə, o qadın da işləyib. Pul yığıb, o qaçaq olub, o işləyə bilməzdi, rəsiyə yerində çölə çıxa bilmirdi, tuturdular onu. Qardaşına zəng vurub, qardaşına deyib ki, mən İranəni öldürdüm, bilmədim, İranə öldü qaldı. Qardaşı deyib ki, sən dəli olmuşsan, niyə? Deyir, peşman olmuşam, bax, Amil onu kətdə deyib. Yaxşı, Rusiyada bu ölüm hadisəsindən sonra Ramilin axtarışına start verilmədi? Moskvada verilib. Amma heç nə tapılmıyor? Xeyr, tapılmıyor. O həmişə özünü sevən qadın idi də. Bir dəqiqə, yaxına tut. 2 gündən sonra şaxınsınlar, çox şaxlanma. Amma bacım yenə də şübhələnmədi. Ölümündən 2 gün əvvəl həmən oğlanla görüşür və bacına gəlir ki, çox yəni qürrələnmə. Həmin günə çörək yerdi, dedi, çox şaxlanma. Yəni 2 günə şaxınsınlar, elə belə də oldu. 2-ci gündə bacım böyük. Bunu sizə kim deyib? Elə İrana deyirəm, çörək yerdi, oyna. Siz də oradaydınız. Deyir ki, mən işdə idim, İrana çörək yerdə oynadı. Deyir, mənə deyir ki, 2 günə zən şaxınsınlar. Deməli, bu ölümü planlaşdırmışmış. Və burada 3-cü bir insan var, daha doğrusu 2-ci bir insan var. O insan kimdirsə, o bilir. O, onu oyla əlbir olub, onu o saxlayır, bax, onun yanındadır. Ramillə bağlı mənə məlumat verən şəxs 2000 manat mükafat alacaq.